Hocam, ben bir məsələni sizdən soruşmaq istəyirəm. Hər halda siz həm keçmiş Böyükelçi kimi, həm də bu regionu tədqiq edən bir tarixçi kimi də mən bilirəm ki, izləyirsiniz prosesləri. Pezeşkən faktoru gerçəkdən görünürdü mü İran parlamentində? Yoxsa qəfildən bu məsələlər ortaya çıxdı? Niyə soruşuram bunu sizdən? Çünki faktiki olaraq bir fraksiya rəhbərindən söhbət gedir Təbrizdə. Bəli, universitet rektorundan söhbət gedir, Səhiyyə nazirindən söhbət gedir. O İslam Respublikası vitrinində görünən bir şəxs idi mi? Yoxsa tam təsadüfdən, indi son seçki dönəmlərində çıxsaq, ona qədər olan proseslərdə görünməz bir şəxs idi və seçki proseslərinin yaxın dönəmində üzə çıxdı? Sizin müşahidələriniz nə deyir? Əlbəttə yox. Əlbəttə təsadüfi bir adam deyildi. Əlbəttə onu da deyim və bəzi adamların da ürəyinə su səpilsin. Əlbəttə sistemin daxilindən və sistemin bəslədiyi bir adamdır. Əlbəttə İran-İslam Cümhuriyyətinin prezidenti seçilib. Əlbəttə Hizbullahı da deyə bilərsiniz, nə deyirsiniz deyin. Amma məsələ ondadır ki, Pezeşkiyan o Türk fraksiyonunu yaradan şəxs. Məhz Türk adında bir fraksiyon yaradır. Aygün xan, bir sual qoyacağım. Sizə yox. Çünki siz o sualın cavabını bilirsiniz. Bizim izləyicilər bir düşünsün. Hansı Türk dövlətinin başçısı deyir ki, mən Türkəm. Bu Allahın verdiyi bir dəyərdir. Və bu dəyəri heç kəs mənim əlimdən ala bilməz. Bir dənə misal göstər. Yoxdur elə bilməz. Bu da tarixin bir cilvəsi deyirlər. Ya bir paradoksdur. Türk dünyasının ən böyük düşməni olan İran dövlətinin başında elə bir şəxs var. Bu, bəzi adamlar çox belə, yəni, qeyri-etik şəkildə artistik deyir, filan deyir. Bu, yanlış analizdir. Analiz deyil zaten. Əslində qalanda, baxın. Allahın başlara cəzasıdır hocam. Bəli. Allahın farslara cəzasıdır deyirəm. Olsun. Və bu artıq bununla ilk xidmətini göstərdi. Bunu bir yerə yazaq. Bu bir xidmətdir. Əlbəttə ki. Yəni, türklüyü rəsmi müstəvidə legitimləşdirdi. Yəni, türk olmaq İran-İslam Cümhuriyyətinin başında olan bir şəxsin Türk olması da mümkündür deməkdir. Bu vaxta qədər rəsmi ideologiya türklüyü qəbul eləmir. Siz deyil, türk deyilsiniz ki, siz Azərisiniz. Siz Farsın bir, belə deyək, əmiş suşalısınız və s. Və bugünlərdə iki də bir yenə deyirlər ki, və yanlışdır, kökündən yanlış bir şeydir. Adamlar, ciddi-ciddi adamlar deyirlər ki, bu Xamneyi türkdür. Mən də soruşuram, yəni, harada eşitdiniz, harada dedi Xamneyi mən türkə? Və Xamneyinin türk olmasını Xamne bu qəsəbəsinin adınla əsaslandı, yanlışdır. Azərbaycanda türk də var, fars da var, talış da var, tat da var və s. və ilahır var. O Azərbaycanda da, bu Azərbaycanda. Biz adət eləmişik, artıq alışmışıq. Güney Azərbaycandan gəlirsə, deməli, türkdür. Yox elə bir şey. Və bu Xamneyinin türk olmadığı, hətta türk düşmanı olduğu haqqında da o qədər materiallar var ki. Hətta mən, deyəsiniz, sizin verilişdə demişəm, bu Qüds günü münasibəti ilə müsəlman ölkələrinin səfirlərini çağırmışdı. Bizlə söhbət elədi. Məni görən kimi iki cümlə dedi, sonra dalını gətirə bilmədi, farsçaya çevirdi. Əgər biraz türkçəsi varsa deyib, onu Türkiyə ilanı eləmək istəyirsinizsə, o zaman Əhməd Nejad da deyib. Əhməd Nejad Azərbaycanda ustandar olub, yaxşıca türkçəsi var. İran əvvəlki İran deyil. İranda həqiqətən də Tehranda məsələn, Məşəddə, böyük şəhərlərinin hamısında türk məhəlləsi var ən azından. Bəli, 6 milyon büdcə Tehran əhalisinin yarıdan çox 60% türkdür. Və
Sonra bir söz eşitti. İran demeli hükümetinin yani indi Pezeşkan hükümetinin yok. Ümumiyyətlə o İran bu memurlarının yüksek rütbeli memurlar ekseriyeti Türk. Yok öyle bir şey. Analizler var. Ve bir bu onlar analiz olunur. En azından o bizim bir dostumuz var Babek Tebriz Araştırmalar Merkezi'nde çok güzel analizler var. Bir. Ve bunu hardan çıkardılar bunlar. Ve bakın getiriliyor ona. Bu yeni bir durum var. Hem İran dahilinde hem bölgede hem dünyada. Biz sualınızın o ikinci hissesine gelelim. Biz ona hazırız mı? Valla benim düşünceme göre hazır değil. Çünkü niye? İlan vuran Alaçatı'dan mı korkar deyirlər? Halk meseli var da. Bəli. 30 illik İran siyasetimiz yanlış olur. Niye yanlış olup? En azından bu neydi adamın adı? Ocak Nejat. Ocak Nejat hikayesini izin verin yadlarına salın. Bizim o söhbətimize etiraz edenlere olacak adamlar. Diyecekler niye tənqid edilmiş? Tənqidə layıqdır. Ocak Nejat geldi burada şəbəkəsini qurdu. Ve illerle dedik ki bu adamın haqqı yoxdur burada rəhbərin nümayəndəsi statusundan təmsil. Çünkü Azərbaycan Respublikası İranın ostanı değil. O Təbrizdə ola bilər, Ərdəbildə ola bilər, başqa yerdə. Və mən başqa bir iddialı bir tez istəyim. Azərbaycan Respublikasının xarici siyasətində bu 30 illik bir siyasətində İranla bu nə deyirlər ona modus vivendi tapılmadı. Uyğun yanaşma şərt tapılmadı. Zigzagvari bir siyaset oldu. Ya 94-cü ildən bu yana, yəni o Amerikan tərəfinin o qəti şəkildə etiraz eləməsi, yəni o konsorsiyada iştirakından sonra daim İranla dil tapmaq, onu yola vermək xətti götürür. İranda bundan çox yaxşı istifadə elədi. Və baxın, müxtəlif rəqəmlər deyirlər. Çox böyük özlə rəqəmlər. 300 milyard deyən də var. 350, 400 milyard filan deyən də var. Bugünə qədər bu proxy deyirsiniz ya. Proxy'nin yerinə əlaltı deyək də, ya da vəkil gücləri deyək. O Hamas'a, o Hizbullah'a, o Hutsilərə. Niye İraktaki vəsti şahidi nedir ərəbçədir? Ha, onlara milyardlarla pul xərcləyən bir rejim Azərbaycan Respublikasını özünün təhlükəsizliyi üçün çox önəmli bir faktor sayırsa, şübhəsiz ki, burada da çox büyük pullar xərcləyir. Və xərclədi. Və bu 30 ildə saatlı bomba yarattı. Yani minlerle adamı apardı quma, genç adamın kafasını değiştirdi, gönderdi geri. İndi ne yiyeceksiniz? Azerbaycan Respublikası'nın vatandaşı. Asabilmezsiniz, kesebilmezsiniz. Kafası da karışık.